Salam, hər vaxtınız xeyirli olsun. Bugün belə tip suallara baxacağıq. Gəlin birincidən başlayaq. N-in neçə tam qiymətində 3-ün kvadratı üstəgəl 5-in çıx 12 bölünmüş N kəsrinin qiyməti tam ədəd olar. Baxın, tam qiymətində tam ədəd olar deyilir. Gəlin bu kəsri biz elə yazaq ki, o kəsrlərin cəmi kimi olsun. Yəni bunu parçalayaq, kəsrlərin cəmi və yaxud fərqi kimi. Yəni 3-ün kvadratını N-ə böləcəm. Sonra 5n-i n-ə böləcəm. Sonra mənfi 12-ni n-ə böləcəm. Gəlin yazaq. 3n kvadratı bölünmüş n. Üstəgəl var deyə üstəgəl qoyuram. 5n bölünsün n. Çıxılsın 12 bölək n-ə. Bərabərdir. İxtisarlarımızı aparaq. N kvadratını n-ə böləndə qalır 3n. Üstəgəl n ilə n ixtisar gedər. Qalar 5. Çıxılsın 12 bölək n. İndi biz burada n-in yerinə nə qoysaq, bu tam bir ədəd olar. Yəni natural ədədlərdən qoysaq və ya tam ədədlərdən qoysaq, bura onsuz da tam ədəd olacaq. Bizə bura lazımdır. Yəni 12 bölünsün n-in tam ədəd olması lazımdır. Deməli n nə ola bilər burada? 12-nin bölənləri. N bərabər ola bilər 1, 2, 3, 4, 6 və 12-nin özü. Və tam qiymət dediyi üçün biz burada mənfiləri də nəzərə alacağıq. Yəni mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 6 və mənfi 12. Ümumi neçə həllimiz oldu? 6, 6, 12 dənə həllimiz oldu. Keçək ikinci tip misalımıza. 36 çıx, n-in kvadratı bölünmüş n-in kvadratı kəsrinin qiymətini tam ədəd edən natural n-lərin cəmini tapın. Yenə eyni qaydada kəsrləri parçalayacağım. Birinci olacaq 36 bölünmüş n-in kvadratı. Çıxma var deyə çıxarma qoyuram. N-in kvadratı bölünsün n-in kvadratı. Bərabərdir. 36 bölünsün n-in kvadratı qalır. Tərəf isə n-in kvadratı n-in kvadratla böləndə 1 edir. İndi burada biz fikirləşməliyik ki, bu n kvadratı nə qiymətlər ala bilər ki, hansı tam qiymət ala bilər ki, burada qiymət tam olsun, yəni kəsrin ümumiyyətlə cavabı tam ədəd olsun, yəni həm mənfi ola bilər, həm də müsbət ola bilər. Amma bizə həllərimiz natural ədədlər olsun, yəni mən bura mənfi qoya bilmirəm. N-ə baxıram, 1 qoysam, 1-in kvadratı 36 bölünsün 1 olacaq. O da bərabərdir 36. Deməli, n-in natural qiymətində tam ədəd aldım. Deməli, birinci budur. N-ə 2 versəm, olar 36 bölünmüş 2-nin kvadratı 4. Bərabərdir 9-a. N-in natural qiymətində tam ədəd aldım. Deməli, bu da düzdür. Tam qiymət aldım. N-ə 3 verək. N-ə 3 versəm, olar 36 bölünmüş 9. Bərabərdir 4-ə. Bəli, burada da natural qiymətində tam ədəd oldu. Bunu da götürürük. N-in 4 qiymətində olur 36 bölünmüş 4-ün kvadratı 16 eləyir. Bu isə kəsr formasında qaldığı üçün bunu götürmürük. Çünki bizdə alınmalıdır ki, tam ədəd alınmalıdır. Şərt də elə deyilir. Deməli, bunu götürməyəcəm. N bərabərdir 5 olarsa, olacaq 36 bölünmüş 25. Bu da kəsr kimi qalacaq. Ona görə bunu götürmürük. Və n bərabərdir 6 olarsa 36 bölünmüş 36. Bu da bərabərdir 1 olar. Bəli, bu da natural qiymətində tam ədəd alındı. Bunu da götürürük. Oldu neçə dənə əllimiz? 1, 2, 3 və 4 dənə. Hansılardır? N bərabərdir 1, 2, 3 və 6 qiymətində. Yəni cavabımız 4 dənədir. N-lərin cəmini istəyib. 1 üstəgəl 2 üstəgəl 3 üstəgəl 6. Bərabərdir 12. Keçək 3-cü tipə. N-in neçə natural qiymətində 3N çıx 9 bölünmüş N üstəgəl 1 kəsrinin qiyməti natural ədəddir. Burada həm natural qiymət qoyacağıq, həm də sonda natural ədəd almış olacağıq. İndi baxırıq ki, biz bayaq hamısı məxrəcə bölürdü, rahat şəkildə yazırdım. Burada ayırsam olar 3n bölünmüş n üstəgəl 1 və 9 bölünmüş n üstəgəl 1. Amma bu mənə heç bir şey verməyəcək. Ona görə də mən bu aşağıdakı vuruqdan
aşağıdakı ədəddən yuxarıda da yaratmalıyam ki, sonra böləndə ixtisar getsin və bir kəsrin məxrəcində qalsın. Yəni mən bu 3n çıxılsın 9-da n plus 1-i yaratmalıyam. Yaratmaq üçün belə yazdım. 3 qalsın yerində, n üstə gəl 1-i də yazıram. Sonra baxıram bunun cavabı neçə eləyir? 3n üstə gəl 3 eləyir. Amma məndə alınmalıdır 3n minus 9. Deməli mən bundan almalıyam 3n çıxılsın 9-u. 3n-imiz var onsuz da. Müsbət 3, bu da mənfi 9. 3n-dən mən 12 çıxsam, həqiqətən də bura olar mənfi 9. 3-dən 9 çıxanda mənfi 9 eləyər. Yəni 3n çıx 9-u almış olaram. Yəni bu ifadənin qarşısına çıx 12 yazsam, bax bu ifadənin qarşısına. Surətimi məxrəcə uyğun yazmış oluram. İndi yazaq. 3 vurulsun, n üstə gəl 1. Çıxılsın 12. Bölünsün n üstə gəl 1. İndi bunu ayıraq. 3 vurulsun n üstə gəl 1. Bölünmüş n üstə gəl 1. Bir də çıxılsın 12 bölünsün n üstə gəl 1. Burada görürük ki n üstə gəl 1-lər ixtisar gedir. Bərabərdir nə qalır? 3 çıxılsın 12 bölünmüş n üstə gəl 1-ə. Burada artıq mən 12 bölünmüş n üstə gəl 1-in həllinə baxmalıyam və bununla da tapmalıyam həllimi. Bizdən soruşur natural qiymətində, yəni n özü natural ədəd olmalıdır və kəsrin qiyməti də natural olmalıdır. Yəni 3-dən bu kəsrin qiymətini çıxanda da natural olmalıdır. Deməli nə edəcəyik? Natural qiymətlərini tapandan sonra yerinə də qoymalıyam. N üstə gəl 1 burada nə qiymətlər ala bilər? 12-nin bölənləri, yəni 1, 2, 3, 4, 6 və 12-nin özü. Və baxırıq ki, əgər n üstə gəl birinci də, n üstə gəl 1 bərabərdir 1-dirsə, n neçədir? 0-dır. N 0 ola bilərmi? Ola bilməz. Çünki natural ədəd olmalıdır. 0 natural deyil. Bunu götürməyəcəm. Birinci olmayacaq. İkinciyə baxaq. İkincidə n üstə gəl 1 bərabər olmalıdır. İndi ikinci bölənlə baxıram. N bərabərdir buradan 1 olur. Və bu özü natural değildi deyə götürməmişdim. Burada n-in yerinə 1 qoymalıyıq. Gəlin yoxlayaq. 12 bölünsün n üstə gəl 1. 12 bölünsün 2 bərabərdir 6. Buranın qiyməti 6 elədi və burada yerinə qoysam 3 çıx 6 bərabərdir mənfi 3 eləyər. Mənfi 3 natural deyil. Deməli bunu da götürməyəcəm. Üçüncüyə baxaq. N üstə gəl 1 bərabər olmalıdır 3-ə. Buradan n bərabərdir 2 olur. N-in yerinə burada elə birbaşa qoyaq. N-in yerinə 2 qoysam nə olur? 12 bölünsün 3. Yəni 4. 3-dən də 4-ü çıxanda mənfi 1 eləyir. 3-dən 4-ü çıxanda mənfi 1 eləyir. Bu natural olmadı. Deməli, 3-dən götürməyəcəm. Sonra gəlirik. Buranı silək. Dördüncü varianta baxaq. Dördüncüdə n üstə gəl 1 bərabər olmalıdır. İndi 4 vuruluna. Buradan n bərabər də neçə olur? 3 olur. N bərabər 3-ü yerinə qoyuram. 12 bölünsün 3 üstə gəl 1. Yəni 12 böl 4. Cavabı etdi 3. 3-dən də 3 çıxanda 0 olur. Bu da natural deyil. Deməli bunu da götürmürəm. 5-ci də n üstə gəl 1 bərabər olmalıdır. Hansına? 6-ya. N bərabər olmalıdır 5-ə. N-in 5 qiymətini yoxlayıram. 12 bölünmüş 6, 2. 3-dən 2-ni çıxanda 1. Bəli, bax bu naturaldır. Deməli bunu götürürəm. Bir də 6-cı variantımız 12-dir. N üstə gəl 1 bərabərdir 12 olarsa, N bərabərdir 11 olar. N-in 11 qiymətini yoxlayıram. 12 bölü 12, 1. 3-dən də 1 çıxıram, 2. Deməli bu da naturaldır. Elə siz burada N üstə gəl 1 bərabərdir 12-ni elə birbaşa 12 kimi bura yazsanız, yenə də görmüş olarsınız. Ama belə N-ləri tapırıq da biz. Hansı n-in neçə natural qiymətində, n-in hansı qiymətləri deyəndə bu yolla yaza bilərsiniz. Neçə qiyməti deyirsə, burada göstərdiyim kimi qısa yolla da yaza bilərsiniz. Neçə natural qiymətində? Bu qaldı, bir də bu qaldı. Yəni n-in 5 qiymətində, bir də n-in 11 qiymətində. Yəni 2 qiymətində. Cavabımız oldu 2. Gətiniz üçün təşəkkürlər.